Azərbaycan gənclərinin beynəlxalq arenada təmsilçiliyi, Yeni Azərbaycan Partiyasının yeni strukturda qurulan Gənclər Birliyi mövzunun xüsusən indiki zamanda aktuallığını nəzərə alaraq bu dəfə məhz bu məsələni gündəmə gətirdi. Məqsəd Azərbaycan gənclərinin, o cümlədən partiya gənclərinin beynəlxalq ictimaiyyətdə təmsilçiliyi, bu sahədə mütəşəkkil iş quraraq əlaqələri genişləndirmək və fəaliyyəti daha da gücləndirməkdir, deyən Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin sədri Bəxtiyar İslam bugünkü tədbiri bu baxımdan vacib hesab etdi və bundan sonra da gənclərin ölkənin ictimai-siyasi həyatında rolu olan şəxslərlə silsilə görüşlər keçiriləcəyini bildirdi. Biz də istədik ki, fəaliyyətimizin yeni qurulması ərəfəsində ilk görüşümüzü elə Ramin Məmmədovdan keçirək ki, həm ötən dövrdə Gənclər Birliyinin fəaliyyətində beynəlxalq fəaliyyət hansı çərçivədə baş tutub, ümumiyyətlə həmin fəaliyyətdə əsas prinsiplər nədən ibarətdir, biz fəaliyyətimizin beynəlxalq təmsilçilikdə hansı hədəflərə və meyarlara əsasən qurmalıyıq. Bundan bağlı detalları təcrübəli şəxslərdən eşidək və görüşün əsas məqsədi diskussiya xarakterli olacaq. Bu tip görüşlərimiz növbəti dönəmlərdə də silsilə şəkildə həyata keçiriləcək və hər bir görüşümüzdə konkret bir mövzu ətrafında müzakirələrin həyata keçirilməsini hədəfləyirik. Azərbaycan gəncliyi beynəlxalq arenada hal-hazırda Azərbaycanı çox uğurlu şəkildə təmsil edir. Bu uğurlu təmsilin də başlıca hədəfi Azərbaycan gəncliyinin beynəlxalq arenada öz təcrübə, bilik və bacarıqlarını çox uğurlu şəkildə ortaya qoymasıdır. Bu təkcə bilik və bacarıq məsələsi deyil. Azərbaycan gəncliyi yeni müasir çağırışlara cavab verən gəncliyi olmaqla bərabər öz milli adətənəsinə, kökünə də çox sadiqdir. Ona görə də mən belə hesab edirəm ki, bugün Azərbaycan gəncləri beynəlxalq arenada çox uğurlu təmsilçiliklə məşğuldur. Əlbəttə ki, biz bundan yetinməli deyilik. Növbəti dönəmlərdə beynəlxalq arenada təmsilçiliyimizi, fəaliyyətimizi ən uğurlu şəkildə Azərbaycanın milli maraqları naminə, dövlətçilik maraqlarımız naminə daha da genişləndirməliyik. Tədbirdə bu mövzuda təqdimatla çıxış edən Milli Məclisin deputatı, Yeni Azərbaycan Partiyasının İdarə Heyətinin üzvü Ramin Məmmədovun sözlərinə görə, illərdir partiyanın Gənclər Birliyinin fəaliyyətində öncül istiqamətlərdən biri olan beynəlxalq əlaqələrin inkişafı, beynəlxalq təşkilatlar çərçivəsində genişləndirilməsi işi bundan sonra da diqqət mərkəzində olacaq. Bugünkü təqdimatın ümumiyyətlə mahiyyəti ondan ibarətdir ki, illərdir əldə olunan nəticələr, əldə olmuş, qazanılmış təcrübə, bundan sonraki Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin rəhbərliyinə çox aydın şəkildə əldə olmuş nəticələrin mahiyyəti, qarşıda duran vəzifələrin dərinliyi və məzmunu haqqında geniş məlumat və eyni zamanda da fikir mübadiləsi aparılsın və beləliklə də nəsillər arası keçidini, eyni zamanda da indiki rəhbər heyətin, Gənclər Birliyinin rəhbər heyəti qarşısında duran vəzifələr ətrafında çox aydın şəkildə geniş məzmunlu müzakirələrin aparılmasına nail olmaqdandır. Müstəqilliyimizin bərpa olmasının ilk illərindən itibarən əsası ümumi lider Heydər Əliyev tərəfindən qoyulmuş Azərbaycanın xarici siyasət strategiyası. Sonrakı mərhələrdə Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev tərəfindən dərinləşdirilib, yeni şərtlər əlavə olunaraq zənginləşdirilib və elə həmin xarici siyasət konsepsiyasının nəticəsi, uğurlu nəticəsi kimi biz 44 günlük müharibə zamanında dünya ictimaiyyətinin Azərbaycanın beynəlxalq hüquq çərçivəsində apardığı işə verdiyi dəstəyi də gördük. Təbii Yeni Azərbaycan Partiyası da həmin bu xarici siyasət konsepsiyası, strategiyası çərçivəsində Azərbaycan reallıqlarını, Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaqla daim məşğul olub, bundan sonra da məşğul olacaq. Bundan sonra Azərbaycan gəncliyi qarşısında iki mühüm məsələ dayanır deyən Ramin Məmmədov bildirdi ki, uzun illərdir hər birimizi narahat edən Qarabağ münaqişəsinin həlli Azərbaycanın xarici siyasət gündəliyində çox böyük dəyişikliyə səbəb oldu. Eyni zamanda bizim uğurumuz həm də qələbəni həzm etməyən, Ermənistana havadarlıq etmək istəyən xarici qüvvələrə qarşı gücümüzün daha da səfərbər olmasını tələb edir. Gənclərimizin xaricdə təmsil olunması məsələsi elə ölkə daxili aparılan işlərdən irəli gəlir və işlərə nəzər salsaq görəcəyik ki, bugün dövlət başçımız, partiyamızın sədri ümumiyyətlə Azərbaycan cəmiyyətindən daha müasir, daha şəffaf, daha vətənpərvər bir yanaşma tələb edir, tərzini ortaya qoyur. Öz nümunəsində bax bu yanaşmaların həyata keçirilməsinin Azərbaycan əhalisini, Azərbaycan cəmiyyətinə təqdim edir. Azərbaycan gəncliyi də düşünürəm ki, bax bu prinsiplərə uyğun olaraq həm ölkə daxili proseslərə münasibətini formalaşdırmalı, eyni zamanda da xaricdə də vətənpərvər, ölkəsini sevən, eyni zamanda da müasir biliklərə sahib olan bir gənclik kimi öz reallıqlarını dünya ictimaiyyətinə təqdim etməlidirlər. Müzakirə formatında keçirilən tədbir həm də Azərbaycanlı dünyada
arenada layiqli təmsil edəcək gənclərin yetişdirilməsi, onların beynəlxalq arenada mübadiləsini təşkil etməklə bu sahədə təcrübələrini artırmaq və qazandıqları uğurlarla verə biləcəkləri töhfələr baxımından önəmli hesab olunur.